Deniz to the welfare mülkünün of our marine yaşatmasına və environment, ondan as asılı well olan as help the kənd icmalarına yardımın göstərilməsinə tövbə vermək məqsədi ilə göstərdiyimiz təvazökə səylər sayəsində ideya bu yaxınlarda Kür çayının deltasının çox tərəfli təmizlənməsi layihəsini ilə sürür. Bu layihə nəyə görə çox vacibdir? İlk olaraq onu bildirmək istərdim ki, Kür qərb sərhədlərimizdən başlayaraq Xəzər dənizinə qədər təxminən 1000 kilometrə qət edir və onun sahillərində yaşayan insanların həyatı üçün böyük əhəmiyyət kəsb edir. Bundan əlavə, Kür çayı dünyada ən qədim və nadir balıq növü olan Xəzər nərə balığının axmasının əsas sahəsidir. Bununla bağlı, son illər ərzində sənayeləşmə, dullantıların lazımınca işlənilməməsi, qeyri-sabit turizm, yerli icmaların məlumatsızlığı və digər faktorlar səbəbindən Kür çayında çirklənmə artmışdır.